Salam, hər vaxtınız xeyir olsun. Kanalın Şinefrində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Gənəbəy rayonunun hazırda həbsdə olan sabiq icra başçısı Salih Rüstəmli ilə bağlı ekspertiza təyin edilib. Vəkil Bəhruz Bayramov bildirib ki, bu barədə qərar Nizami rayon məhkəməsinə çıxarılıb. O deyib ki, Rüstəmlinin səhəti ilə bağlı vaxtından əvvəl azadlığa çıxması üçün məhkəməyə ərizə təqdim edilib. Məhkəmə onun xəstəliyi ilə bağlı ekspertiza təyin edib. Proses qeyri-müəyyən vaxta dək təxirə salınıb. Qeyd edək ki, 1992-93-cü illərdə Gədəbəy rayonunun icra başçısı vəzifələrində çalışmış Salih Rüstəmli 2018-ci ildə həbs olunub. Onun barəsində Cinayət Məcəlləsinin 192.3.2 xüsusilə külli miqdarda gəlir əldə etməklə qanunsuz sahibkarlıq, 193.1.3.1 və 193.1.3.2 mütəşəkkil dəstə tərəfindən cinayət yolu ilə əldə edilmiş külli miqdarda pul vəsaitlərini və ya digər əmlakı legallaşdırma maddələri ilə ittiham irəli sürülüb. Bakı Ağır Cinayətlər Məhkəməsinin hökmü ilə Salih Rüstəmli 7 il 3 ay müddətinə azadlıqdan məhrum edilib. Əlavə edək ki, o bir müddət əvvəl acılıq aksiyasına başlamışdı. Acılığın 41-ci günündə keçmiş icra başçısının səhhətində problem yarandı və o aksiyanı dayandırdı. Siyasətçi Fuad Qəhrəmanlının qızı Sənay Qəhrəmanlını zorlamaqda təqsirləndirilən şəxsin məhkəməsi başlayır. Bu barədə Baş Prokurorluğun mətbuat xidmətindən məlumat verilib. Bildirilir ki, 2004-cü il təvəllüdlü Sənay Qəhrəmanlının cinsi təcavüzə məruz qalması barədə müraciəti əsasında Cinayət Məcəlləsinin 149.2.3 təqsirkar şəxs üçün aşkar surətdə yetkinlik yaşına çatmayan şəxsə qarşı törədildikdə maddəsi ilə Yasamal rayon prokurorluğunda başlamış cinayət işi Baş Prokurorluğun rəhbərliyi tərəfindən nəzarətə götürülməklə istintaqın davam etdirilməsi istintaq idarəsinə həvalə olunub. Cinayət işinin istintaq zamanı şahid dairəsini müəyyən edilərək dindirilməsi, habelə zəruri ekspertizaların təyin edilməklə rəylərin əldə olunması təmin edilib. Həyata keçirilən kompleks istintaq əməliyyat tədbirləri ilə Əsgər Ağazadənin aşkar surətdə yetkinlik yaşına çatmayan Sənay Qəhrəmanlıya qarşı cinsi təcavüz etməsinə əsaslı şübhələr müəyyən olunub. Cinayət işi üzrə Əsgər Ağazadəyə Cinayət Məcəlləsinin 149.2.3-cü maddəsi ilə yekun ittiham elan edilməklə istintaq orqanının təqdimatı əsasında sonuncunun barəsində rayon məhkəməsinin qərarı ilə həbs qəti imkan tədbiri seçilib. Dekabrın 30-da Əsgər Ağazadənin təqsirləndirilməsinə dair cinayət işi üzrə istintaq tamamlanaraq baxılması üçün Bakı Ağır Cinayətlər Məhkəməsinə göndərilib. Azərbaycanda jurnalist vəsiqəsi veriləcək şəxslərin imtiyazları müəyyənləşir. Bu, parlamentin bugün keçirilən plenar iclasında 3-cü oxunuşda müzakirəyə çıxarılan media haqqında yeni qanun layihəsində öz əksini tapıb. Jurnalist vəsiqəsi verilmiş şəxslərin bəzi imtiyazları var. Belə ki, jurnalist fəaliyyətinin həyata keçirilməsi ilə bağlı dövlət və bələdiyyə mülkiyyətində olan muzeylərə, qalereyalara, habelə mədəni ictimai tədbirlərin həyata keçirildiyi obyektlərə ödənişsiz daxil olmaq, dövlət orqanları, müəssisə və təşkilatlar, qeyri-hökumət təşkilatları tərəfindən akreditasiya olunmaq, əhəmiyyətli tədbirlərə dair kütləvi informasiyanın axtarılması, əldə olunması, ötürülməsi, istehsalı və yayımı məqsədi ilə həmin tədbirlərin keçirildiyi məkanlara bu qanunun 72-ci maddəsinə uyğun olaraq akreditasiya olunduğu halda daxil olmaq, bu qanunun 76.1.2, 76.1.5-ci maddələrində nəzərdə tutulmuş güzəşt və imtiyazlardan yararlanmaq. Qeyd edək ki, qanun layihəsi səs verməyə çıxarılaraq 3-cü oxunuşda qəbul edilib. Ötən gün Azərbaycanın humanitar prinsipləri rəhbər tutularaq Ermənistana qaytardığı daha 5 hərbi əsirdən biri həbs edilib. Bu barədə Ermənistan İstintaq Komitəsi məlumat yayıb. Bildirilir ki, hərbçi Arman Xaçatıryana hərbi xidmət qaydalarının pozulması ittihamı irəli sürülüb. Qeyd edək ki, Azərbaycanın 4 dekabrda Ermənistana verdiyi 10 hərbi əsirin də 5-i Ermənistanda həbs olunub. Bakı 16 noyabr 2021-ci ildə sərhəddə baş verən toqquşma nəticəsində əsir götürülən erməni əsgərlərindən 21-ini artıq geri qaytarıb.
Rusiya Türkiyə ilə Ermənistan arasında münasibətlərin yoluna qoyulması üçün vasitəçilik etməyə hazırdır. Bunu Rusiya Xarici İşlər Nazirliyinin sözçüsü Maria Zaxarova həftəlik briefingdə deyib. Onun sözlərinə görə iki ölkə arasında münasibətlərin həlli regiondakı ümumi abhavanı sağlamlaşdırmaq, qarşılıqlı etimad və mehriban qonşuluq iqliminin bərqərar olmasına təkan verər. Fikrimizcə, hər iki tərəfin xüsusi nümayəndə təyin etməsi münasibətləri yoluna qoymaq üçün qarşılıqlı meylin inkişafı üçün məntiqi addımdır, deyə Maria Zaxarova bildirib. Proseslərin bundan sonra sürətlə, konstruktiv istiqamətdə irəliləyəcəyini düşünürəm. Bizim bu mövzuda mövqeyimiz açıq və konkretdir. Bu fikirləri Türkiyə Prezident Administrasiyasının sözçüsü İbrahim Kalın jurnalistlərə açıqlamasında deyib. Ermənistan bizim sərhəd qonşumuzdur. Ona görə də sərhədlərin açılmasını, diplomatik əlaqələrin başlamasını diləyirik. Bunun üçün bəzi şərtləri yerinə yetirməli, məlum məsələlər müzakirə edilməlidir. Xüsusi nümayəndələrin işi onsuz da bu məqamların həlli ilə bağlıdır. Ermənistanın bir tərəfdən Azərbaycanla, digər tərəfdən Türkiyə ilə əlaqələrini normallaşdırması bütün bölgəyə fayda verəcək. Bu, ən çox Ermənistana lazımdır. Çünki Ermənistan kiçik, yoxsul, əhalisi az olan, dənizə çıxışı olmayan və ticarət yolları məhdud ölkədir. Azərbaycanla sülh müqaviləsinin imzalanması əlaqələrin yaranması deməkdir. Türkiyə ilə əlaqələrin normallaşacağı təqdirdə sərhəd ticarətindən sərhəd təhlükəsizliyinə, Türk hava yollarının uçuşlarına qədər bir çox sahədə inkişaf olacaq. Bütün bunlar Ermənistanın, erməni xalqının xeyrinədir. Bizim ölkəmizdə yaşayan erməni vətəndaşlarımızla da çox yaxşı əlaqələrimiz var. Onlara qarşı ayrı seçkili hücum olarsa, hər zaman konkret mövqe sərgiləyəcəyik. Onları müdafiə edəcəyik. Onların bir problemi Hollanda dərhal bizə müraciət edə bilərlər, deyə Erdoğanın sözçüsü vurğuluyub. İbrahim Kalının sözlərinə görə artıq Ermənistanla əlaqələrin normallaşmaması üçün səbəb yoxdur. 1992-ci ildə Türkiyə Ermənistanla diplomatik əlaqələrini kəsəndə, sərhədi bağlayanda əsas məsələ Qarabağın işğalı idi. Keçən il 44 günlük müharibədə qazanılan zəfərlə Qarabağ problemi həll olundu. Qarabağ tarixi sahiblərinə qayıtdı və 1992-ci ildə bizim Ermənistanla əlaqələrimizin sona çatmasına səbəb olan problem həll edildi. Prezidentimiz ilk gündən etibarən Azərbaycanla Ermənistan arasındakı münasibətlərə adekvat olaraq Türkiyənin də Ermənistanla əlaqələrini normallaşdırmaq istiqamətində addımlar atacağını demişdi. Bildiyiniz kimi bu istiqamətdə xüsusi nümayəndələr də artıq təyin olunub, deyə İbrahim Kalın sözlərinə əlavə edib. Dekabrın 23-də paytaxtın Nizami rayonunda quldurluq hadisəsi baş verib. Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən verilən məlumata görə, hadisədən əvvəl metronun neftçilər stansiyasının yaxınlığında yerləşən banklardan birinə daxil olan zərər çəkən, orada 10.000 manat dəyərində ABŞ dolları xırdalayıb. Daha sonra naməlum şəxs bankdan çıxan zərər çəkəni izləyərək, onun baş nahiyəsinə dəmir parçası ilə vuraraq pulu götürüb və hadisə yerindən yayınıb. Zərər çəkən ərazi üzrə Nizami rayon polis idarəsinin 25-ci polis şöbəsinə məlumat verəndən sonra hadisəni törədən şəxsin axtarışlarına başlanılıb. 25-ci polis şöbəsinin əməkdaşlarının həyata keçirdiyi təxirəsalınmaz əməliyyat axtarış tədbiri nəticəsində həmin hadisəni törətməkdə şübhəli bilinən paytaxt sakini Rafiq Kərimov tutularaq istintaqa təqdim olunub. O, ifadəsində həmin gün zərər çəkənin pul xırdaladığını müşahidə edəndən sonra onu izlədiyini bildirib. Zərər çəkən sanitar qovşağa gedən zaman ona hücum edərək pulu ələ keçirdiyini etiraf edib. Cinayət baş verən vaxt həmin şəxsin görüntüləri ərazidə olan müşahidə kameraları vasitəsilə də görüntülənib. Hadisə ilə əlaqədar 25-ci polis şöbəsində toplanan materiallar araşdırılması üçün Nizami rayon polis idarəsinə göndərilib. Faktla bağlı Cinayət Məcəlləsinin müvafiq maddəsi ilə cinayət işi başlanılıb və istintaq tədbirləri davam etdirilir. Bayram günlərinin hava proqnozu açıqlanıb. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə, Bakıda və Abşeron yarımadasında dekabrın 31-də havanın dəyişkən buludlu olacağı, arabir tutulacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Lakin gecə və səhər bəzi yerlərdə yağış yağacağı, duman olacağı ehtimalı var. Şimal şərq küləyi əsəcək. Havanın temperaturu gecə 3-6, gündüz 8-11 dərəcə isti olacaq.
2022-ci il yanvarın 1-də hava dəyişkən buludlu, əsasən yağmursuz olacaq. Mülayim cənub-qərb küləyi axşam şimal-qərb küləyi ilə əvəz olunacaq. Havanın temperaturu gecə 3-5, gündüz 7-10 dərəcə isti təşkil edəcək. Yanvarın 2-sində hava əsasən dəyişkən buludlu və yağmursuz keçəcək. Mülayim cənub-qərb küləyi əsəcək. Havanın temperaturu gecə 4-6, gündüz 8-11 dərəcə isti olacaq. Yanvarın 3-ündə buludlu hava şəraitinin üstünlük təşkil edəcəyi, əsasən havanın yağmursuz keçəcəyi gözlənilir. Ara bir güclənən şimal-qərb küləyi axşam şimal-şərq küləyi ilə əvəz olunacaq. Temperatur gecə 5-7, gündüz 7-9 dərəcə isti təşkil edəcək. Azərbaycanın rayonlarında dekabrın 31-də əsasən yağmursuz hava üstünlük təşkil edəcək. Bəzi yerlərdə duman olacaq. Mülayim şərq küləyi əsəcək. Havanın temperaturu gecə 4 dərəcə şaxtadan 1 dərəcəyə dək isti, gündüz 8-13 dərəcə, dağlarda gecə 3-8 dərəcə şaxta, gündüz 4-9 dərəcə isti olacaq. Yanvarın 1-də hava əsasən yağmursuz keçəcək. Gecə və səhər bəzi yerlərdə duman olacaq. Mülayim qərb küləyi əsəcək. Havanın temperaturu gecə 4 dərəcə şaxtadan 1 dərəcəyə dək isti, gündüz 9-14 dərəcə isti, dağlarda gecə 5-10 dərəcə şaxta, gündüz 0-5 dərəcə isti, bəzi yerlərdə isə 3 dərəcəyə dək şaxta olacaq. Yanvarın 2-sində hava əsasən yağmursuz keçəcək, lakin axşam bəzi dağlıq ərazilərdə qar yağacağı ehtimalı var. Gecə və səhər bəzi yerlərdə duman olacaq. Cənub qərb küləyi ayrı-ayrı yerlərdə arabir güclənəcək. Havanın temperaturu gecə 2 dərəcə şaxtadan 3 dərəcəyə dək isti, gündüz 9-14 dərəcə, dağlarda gecə 3-8 dərəcə şaxta, gündüz 0-5 dərəcə isti olacaq. Yanvarın 3-də şimal və qərb rayonlarından başlayaraq bəzi yerlərdə yağıntılı olacağı, dağlıq ərazilərdə qar yağacağı gözlənilir. Bəzi yerlərdə duman olacaq. Qərb küləyi ayrı-ayrı yerlərdə arabir güclənəcək. Havanın temperaturu gecə 0-5, gündüz 8-13 dərəcə isti, dağlarda gecə 3-8 dərəcə şaxta, gündüz 3-8 dərəcə isti olacaq. Yanvarın 4-də hava əksər rayonlarda əsasən yağmursuz keçəcək, lakin bəzi dağlıq ərazilərdə yağıntılı olacağı, qar yağacağı gözlənilir. Bəzi yerlərdə duman olacaq. Mülayim qərb küləyi əsəcək. Havanın temperaturu gecə 0-5 dərəcə isti, gündüz 7-12 dərəcə, dağlarda gecə 3-8 dərəcə şaxta, gündüz 0-5 dərəcə isti olacaq. Bax belə, bugünlük və bu saatlıq bizdən bu qədər. Görüşmək ümidi ilə hələlik.